Bu torpaq əsrlərdir qəhrəmanlar yetişdirir. Vətənimiz onların çiyinlərində yüksəlir. Zaman keçir, yeni igidlər gəlir. Zəfər salnaməmizi yazan hər şəhid ömrü şanlı tariximizin bir səhifəsinə çevrilir. Bu səhifələri hər zaman vərəqləyəcəyik və heç vaxt unutmayacağıq. Bugünkü qələbəmizdə payı olan bütün şəhidlərimiz qəlbimizdə əbədi yaşayacaq. İndi onların ruhları rahatlıq tapacaq. Müstəqil Azərbaycan artıq bütöv olacaq.